Xəzərə baxırsınız. Və qonağımız çox istedadlı insandır. Televiziyanın yolunu artıq bilirdin. Heç o maraqlamıb mənə televiziyaya. Sözümüz çəp də gələ bilərdi. Deyəcəksən onu indi bu dəqiqə. Ay, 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 ay. Heç kimə borclu hesab eləmirəm. Bu illər ərzində eşitmədiyin qalmadı. At çəksəm, mahiyyət etibarilə biabır olarlar. Arzularınızdan boğaya. Arzuları bəslətim, yalnız səni gözlədim, sevgilim. Söhbət musiqidən gedir. Şənbə günü saat 23:15-də Xəzərdə.